Aziz tələbələr, hörmətli Adao TV izləyiciləri, saylı saatlar qalır ki, Cənab-ı Ali Başkomandanın biz növbəti təbriklərini gözləyirik, eşləyəcəyik. Bu təbriklərə qoşularaq bizi, xalqımızı, dövlətimizi, millətimizi təbrik edirik. Allah şanlı ordumuzu var eləsin. Bu qələbələrdə şəhid olmuş əskərlərimizə Allahdan rəhmət. Qazilərimizə dua edirik ki, tez sağalsınlar. Döyüşə, ailələrinə dönsünlər. Bugün doğrudan da zəfər günümüzü, fərəhli günlərimizi belə bir gündə hər birinizdən bu pandemiyadan, bu xəstəliklə qorunmanı tövsiyə edirik, xahiş edirik. Və belə bir gündə, belə bir məqamda təbii ki, bizim işğaldan azad olunmuş bu sahələrimizdə, kənd təsərrüfatı üçün yararlı sahələrimizdə, həmişədən yüksək səviyyədə əkin biçin aparılan sahələrimizdə kənd təsərrüfatının inkişaf etdirilməsi böyük əhəmiyyət kəsb edir. Bu baxımdan hər bir şəxs öz sahəsi üzrə dövlətimizin yanında olmalı, bu sahədə edə biləcəyi köməyi etməlidir və biz də istərdik ki, belə bir məqamda istər Qarabağımızın düzən hissəsində, istər Qarabağımızın dağlıq hissəsində ən çox becərilən bitkilərdən taxıl bitkiləri olduğu üçün bu sahə üzrə yüksək məhsul əldə etmək üçün fermerlərimizin, kəndçilərimizin daha gəlirli, daha keyfiyyətli məhsul yetişdirmələri üçün edə biləcək tövsiyələrimizi edək, köməkliyimizi edək və bu baxımdan təbii ki, belə bir mövzu, yəni seçmə üsulları və onların seleksiyada elə kənd təsərrüfatında istifadəsi böyük əhəmiyyət kəsb edir. Onu da qeyd etmək istərdim ki, hələ Sovetlər dönəmində ən böyük elmi tədqiqat bazası Qarabağda yerləşirdi və məhz Qarabağ elmi tədqiqat bazası adlanırdı. Və orada yüzlərlə və hətta minlərlə formalar yetişdirilirdi və bütün Qarabağımıza həmin formalar, həmin sortlar geniş becərilirdi. Bugün bizim qarşımızda daha məsuliyyətli bir məsələ durur ki, yəqin ki, yaxın dövrdə Cənab Prezidentin sərəncamı ilə həmin torpaqlar ödəlləşdiriləcək və həmin torpaqlarda həmin ərazilərdə əkin biçin başlayacaq və bu baxımdan biz istərdik ki, bizim orada yaradacaq yarım hektarlıq, bir hektarlıq, iki hektarlıq ödəlləşmə, pay torpaqları deyil, böyük şirkətlərimiz, qurumlarımız, korporasiyalarımız yaransın və ondan da yüksək məhsul əldə edə bilək. Və belə olduğu halda biz nə etməliyik? Təbii ki, artıq həmin torpaqlar, yəqin ki, növbəti qarşınızdakı ildən istifadəyə veriləcək, orada əkin, biçin, becərmə işləri sürətlənəcək. Dövlət bu sahədə hər cür qayğını, yəni əkin, biçin üçün lazım olan texnikadır, avadanlıqlardır və s. alır, gətirir, daim dəstək olur. Ancaq bizim fermerlərimizin, aqrar sahə üzrə bu sahədə çalışan insanlarımızın qarşısında həmişə böyük bir problem durur. Baxmayaraq ki, hər cür texnika, ləvazimat, digər avadanlıqlar, kübrəsi və s. dövlət tərəfindən dəstəklənir, kömək olunur, yardım olunur. Ancaq biz yüksək məhsul əldə edə bilmirik. Digər regionlarımızda, zonalarımızda olduğu kimi yəqin ki, biz bu problemlə bu ərazidə də rastlaşacaq. Belə ki, bu ərazidə də biz incə qeyd etdik, bizim düzən Qarabağımız var, Qarabağımızın dağlıq hissələri var. Bu zonaların hər biri üçün, düzən üçün, dağ ətəyi üçün, dağlıq üçün, suvarma şəraiti üçün, dəmiyyə şəraiti üçün aylıqda sortlarımız olmalıdır. Yeni hibridlərimiz olmalıdır. Əgər bizim belə bir sortlarımız yoxsa, biz başdan başa dəmiyyə şəraitində də suvarma üçün yetişirilən sortları və ya da suvarma şəraitində dəmiyyə üçün olan sortları, hibridləri əkməklə təbii ki, bugünkü məhsuldarlıqdan yuxarı səviyyə, yuxarı nəticə əldə edə bilməyəcək. Yəni, bu böyük bir problem olacaq. Odur ki, bundan çıxış yolu kimi, bunun həlli yolu kimi bu işdə daha yaxından dövlətə, elə bizim bu aqrar sahəvdə fermerlərimizə, ailə təsərrüfatlarımıza yardımçı olmaq üçün bugün biz bu mövzunu önə çəkdik və seçmə üsulları ilə sort almaq, seçmə üsulları ilə həmin zonalar üçün torpaq iqlim şəraitinə uyğun yeni formaların yaradılmasını biz istərdik ki, sadə bir formada bunu həm bizim Aqrar Universitetin yetirmələri, aqronomlarımız, hətta bir çox hallarda yerli qurum rəhbərləri, təsərrüfat mütəxəssisləri də həyata keçirə bilər və ona görə mən istərdim ki,
bu mövzunu birlikdə təhlil edək. Təbii ki, seçmə üsulları dedikdə mən istədim ilk növbədə biz seçmə ilə biraz yaxından tanış olaq, sonra yəqin ki, biz necə etməliyik, nə etməliyik, bu barədə daha geniş söhbət edərik. Təbii, bu ilə bağlı bizim belə bir planımız, yəni seleksiya, seçmə seleksiya da əhəmiyyətlidir, fərdi kütləvi seçmədir, bu seçmənin aparılma metodikasıdır, bu ilə bağlı aparacaq. Bu ilə bağlı son illərdə təbii ki, öz ana dilimizdə, son ilə ədəbiyyatlar da vardır ki, biz bu ədəbiyyatlar da tövsiyə edirik ki, bu ədəbiyyatlardan istifadə edərək bizim bu işlə məşğul olacaq şəxslər daha yaxından yəni, istifadə edə bilərlər. Və bildiyimiz kimi, təbii ki, Azərbaycanda seçmə ilə bağlı ilk tədqiqat işləri aparan şəxslərdən biri akademik İmam Mustafayev olmuşdur, hansı ki, o həmişə təsərrüfatlarda yaradılan yeni sortların, bitki sortlarının, heyvan cinslərinin yəni bu seçmə yolu ilə alındığını, yəni və bunun, bu sortların, cinslərin yaradılmasının da əsasında bir prinsipin, yəni seçmə prinsipini durduğunu qeyd etmişdir. Və təbii ki, bizim araşdırmalarda görürük ki, elə bu seçmə ilə bağlı dahi alimlərin, yəni Darwin'in, digər Missouri'nin geniş tədqiqat işləri olmuşdur. Onlar özləri bu sahədə xeyli tədqiqat işləri apararaq seçmənin özünü iki yerə bölmüşlər. Yəni, bir var təbiətdə, daim təbii şəraitdə müxtəlif təbii amillərin təsirindən dəyişkənliklər baş verir. Bu dəyişkənliklər nəticəsində mənfi xüsusiyyətləri olan, yaşama qabiliyyəti olmayanlar, yəni yaşardır mübarizədə qalib çıxa bilməyənlər çıxdaş olunur və ən dözümlüləri, ən sağlamları təbii ki, inkişaf edir və bunun da nəticəsində yəni təbii seçmə nəticəsində yeni bir növ müxtəlifləri yaranmış olur. Amma seçmənin ikinci bir forması isə bu insanlar tərəfindən aparılan seçmədir, bu süni seçmədir. Və süni seçmə nəticəsində dediyimiz kimi adətən yeni bitki sortları və heyvan cinsləri yaradılır ki, və elə onu da qeyd etmək yerinə düşərdir ki, təbii ki, bugün mövcud olan elə ölkəmizdə də, o cümlədən xaricdə də, becərilən sortların, o cümlədən heyvan cinslərinin elə hamısı məhz seçmə nəticəsində əldə edilmişdir. Və seçmə nəticəsində əgər belə bir sortlar, cinslər yaratmaq mümkünsə, biz istərdik ki, bu işi aparan, yəni istə qeyd etdiyim kimi Birbankdan, Missouri-dən, Lukyanikdən başlayan Azərbaycanın özündə də dahi alimlərimiz olmuşdur. Burada biz Cəlal Əliyevi, Əlzadəni, Akademik Mustafayevi, Qulyevi və s. bir çox alimlərimizi qeyd edə bilər ki, onlar geniş tədqiqat işləri aparmış və seçmə nəticəsində bir çox bitki sortları və heyvan cinsləri yaratmağa nail olmuşlar. Və təbii ki, bu barədə geniş danışa bilər, amma mən çox istərdim ki, burada bizim mütəxəssislər üçün bu sahə üzrə məşğul olacaq və olan şəxslər üçün bu seçmə üsullarını, seçmənin aparılma metodikasını izah edək. Yəqin ki, sonda yenə biz bu məsələyə qayıdarıq. Təbii, süni seçmənin özü də iki yerə bölünür. Belə ki, biri kör təbii, bir də metodiki seçmə. Və bu kör təbii seçmə ta qədimdən, insan mövcudluğundan üzü bəri, insanlar tərəfindən həmişə seçmə aparılmış, ən yaxşıları saxlanılaraq onlar artırılmış və bunun nəticəsində yeni sortlar, yeni heyvan cinsləri yaradılmışdır. Və biz bunu həmişə adətən deyirik ki, xalq seleksiyası yolu ilə alınmış sortlar, yəni xalq seleksiya sortları. Və süni seçmənin dediyimiz kimi ikinci metodiki forması bu təbii ki, daha üstünüdür. Çünki əgər kör təbii seçmədə insanlar qarşıya bir məqsəd qoymadan sadəcə olaraq yaşlarını, yəni o əkin sahəsindədirsə orada ən yaxşı toxumları, yəni ən yaxşı dənləri, sümbülləri, qıcaları və s. seçərək çoxaltmış və həmişə yaxşılarını seçərək belə bir seçmə aparmışlar. Ancaq metodiki seçmədə isə insan qarşıya məqsəd qoyur ki, mənim təsarrufatıma, mənim sahəmə hansı formada, yəni hansı əlamətlərə malik, necə bir sort lazımdır və ya da necə bir heyvan cinsi lazımdır və bu istiqamətdə aparır. Ona görə elə süni seçmənin metodiki forması
Son əsrlərdə mən deyərdim ki, daha geniş tətbiq edilənidir, daha çox istifadə olunur. Çünki dediyimiz kimi burada artıq əldə ediləcək nəticə bəri başdan planlaşdırılır. Onun bir aparılma sistemi, metodikası cızılır və buna uyğun iş həyata keçirilir. Və odur ki, bu seçmənin, yəni metodiki seçmənin özünün də iki forması geniş tətbiq edilir. Bunlardan biri təbii ki, kütləvi seçmə, biri isə fərdi seçmədir. Əgər biz dövlət yerimizə daxil olaraq orada alınmış sortları nəzərdən keçirəndə elə görəcəyik ki, bizim nə qədər sortumuz vardırsa, hamısında birinci cümlə belə başlayır ki, bu sort filan sortdan və ya hansısa bir növdən, yəni növ müxtəlifliyindən fərdi seçmə yolu ilə və ya da kütləvi seçmə yolu ilə yaradılmışdır, alınmışdır. Belə olduğu halda bir var, aqrar sahəni inkişaf etdirmək üçün biz deyirik ki, mütləq hansısa bir texnika, bir avadanlıqlar, agregatlar, hansısa bir ləvazimat lazımdır. Ancaq seçmə yolu ilə yeni sort almada, bu işi həyata keçirmədə bizim üçün belə bir xüsusi avadanlıqlara, cihazlara nəyəsə ehtiyac yoxdur. Burada sadəcə olaraq həmin şəxsin, bu işi həyata keçirəcək şəxsin işləyəcəyi, yəni əkib becərdiyi o sort almaq qarşı məqsəd qoymuşsa, ümumiyyətlə sort almaq deyil, təsərrüfatda yüksək məhsuldarlıq əldə etmək istəyirsə, o bitkini tanıması, o bitkinin biologiyasını, o bitkinin xəstəliklərini, o bitkinin inkişaf fazalarını bilməsi çox önəmlidir. Çünki əgər həmin şəxs o bitkinin inkişaf fazalarını, onun becərmə agrotexnikasını bilməsə, təbii ki, apardığı işlər ya yarımçıq olacaq, ya da yüksək nəticə əldə edə bilməyəcəkdir. Ona görə də biz elə bu seçməni başlamazdan əvvəl istərdik ki, bunu edəcək şəxslər həmin bitkini ən azından yaxşı tanıyıb, o bitkinin növlərini, növ müxtəliflərini, müəyyən əlamətlərini, sortlarını tanıması məsləhətdir. Belə ki, biz bu üsullardan təbii ki, daha çox kütləvi seçmə üzərində dayanırıq və ona görə mən istərdim ki, ilk növbədə elə kütləvi seçməni birgə gəlin, təhlil edək, bunu aparılma metodikasını bilək. Çünki dediyimiz kimi, sortların ən azından bir 70-80 faizi məhz kütləvi seçmə yolu ilə alınır. Və belədirsə, kütləvi seçmə. Kütləvi seçmə elə bir seçmə üsuludur ki, bu üsul tez başa gəlir, asan başa gəlir, yəni qısa müddətdə, əgər fərdi seçmədə bir neçə illər, uzun illər, çox zəhmət, çox maddi vəsait tələb olunursa, kütləvi seçmədə bunun əksinə olaraq daha tez başa gəlir. Elə qısa bir müddətdə də biz bu seçmə yolu ilə yeni sortlar ala bilirik. Qeyd etdiyimiz kimi, nəinki yeni sortlar, ən azından təsərrüfatımızda, özümüzdə olan formaları, sortları və s. yeniliyə, yəni yüksək məhsuldar formalar yarada bilirik. Belə olduğu halda kütləvi seçmənin aparılma metodikası necədir? Biz müəyyən bir təsərrüfatımız var və burada yəqin ki, müəyyən bir sahədə, yəni bu 3-5, 10 hektar, 100 hektar və s. hansısa bir buğda sort əkilir və insanlarımız bugünkü gündə də o əkdikləri sahənin məhsulunu götürərək onun növbəti il üçün səfinə aparırlar. Yəni, mən deyərdim ki, bir çox hallarda onlar toxumdan deyil, adi məhsulla səfinə aparırlar. Və belə, hər il bu iş belə davam etdirildiyindən yekunda elə biz bu 30-35 sentri məhsuldarlığı da keçə bilmirik. Cənab Nazirimiz həmişə çıxışlarında məhsuldarlığın bir 40 sentinərə, 45, hətta 50 sentinə çatdırılması barədə qarşıya bir məqsəd qoyur. Təbii ki, bu bugün real bir məsələdir. Elə deyil ki, bizdə torpaq, iqlim şəraitimiz buna imkan vermir. Əksinə, mən deyərdim ki, bizim Azərbaycanın çox gözəl torpaq iqlim şəraitimiz, zəngin torpaq iqlim şəraitimiz vardır və belə olduğu halda biz bu seçmə yolu ilə ən azından məhsuldarlığı xeyli artıra bilərik. Təbii ki, bunun üçün yerlərdə müəyyən bir qurumların, dayaq məntəqələrinin olması şərtdir. Bu baxımdan Cənab Nazirin tövsiyəsi əsasında hörmətli rektorumuz bir neçə gün əvvəl onlayn belə bir konferans keçirildi. Yəni, azad olunmuş torpaqlarda biz kənd təsarifatının, yəni aqrasiyanın inkişaf etdirilməsi üçün edə biləcəyimiz məsələlər müzakirə edildi
Çox sevindirici haldır ki, qeyd etdiyim kimi, əgər ən böyük baza, yəni Qarabağ Elmi Tədqiqat Bazası olmuşdursa, bugün Aqrar Universitetin həmin ərazilərdə ən azından filialının dayaq məntəqələrinin olması məsləhətdir ki, həmin regionlarda, həmin rayonlarda olan bu dayaq məntəqələrində bu dediyimiz işlərin həyata keçirilməsində məhz alimlər, Aqrar Universitetin heyəti iştirak edə bilər, yardımcı ola bilər və bu yolla da biz o yerlərdə həmin torpaq iqlim şəraitində insanlara məhz bu kütləvi seçmənin həyata keçirilməsini, bunun nəticəsində yeni sortların alınmasını yardımcı ola bilərik. Və yəqin ki, belə bir sual bəzən çox verilir ki, bugün xarici ölkələr var, məsələn, buğdadan 60, 70, 80, 100 sentli məhsul götürülür və elə oradan o sortların toxumunu alıb gətirərik və bunu da deyək ki, azad olunmuş torpaqlarımızda və ya da digər regionlarımızda əkərik. Bu heç də belə deyildir. Ən böyük bəlamız, ən böyük bizim problem məsələmizdə budur ki, biz elə indicə qeyd etdik ki, hər torpaq iqlim şəraitinin özünə uyğun sortları yetişdirməlidir və bu torpaq iqlim şəraitinin, deyək ki, aran zona üçün sortlarını dağlıq zonalarda, dağlıq üçün dağətəyi üçün olan sortları, yəni suvarma şəraitində belə olan sortları əkib becərmək heç də məsləhət deyildir. Və belə olduğu halda biz yüksək məhsul əldə edə bilmirik və belədirsə, doğrudan da bizim hər torpaq iqlim şəraitində məhz belə sortlar yetişdirilməlidir. Ona görə ilk növbədə məsləhət odur ki, biz hansı zona üçün, hansı rayon və ya region üçün bir sort yetişdirmək, yəni yüksək məhsulda bir forma əldə etmək istəyiriksə, məhz bu iş orada aparılması məsləhətdir. Çünki o torpaq iqlim şəraitində əkili becərilən sortlar, orada becərilən formalar artıq ora uyğunlaşmış, orada müəyyən bir məhsuldarlığa malik olmuş olur. Və bizim elə götək ölkəmizə yaradılan sortları biz nəzərdən keçəndə görürük ki, sortların çoxu 5 il, 10 il, 15 il, 20, 25 il, neçə illər üstündən keçmişdir bu sortların yaradıldığı. Və 20 il, 30 il bundan əvvəl yaradılan sortu bugün biz desək ki, biz bu sortu əkirik və bu sortdan da yüksək məhsul əldə edəcəyik, bu da axı mümkün deyil. Çünki bu sortların özlərində də bir bioloji qocalma gedir və insanlarımız sahədən biçdikləri həmin məhsuldan gətirib növbəti il səpin apara-apara elə mən təsərrüfatlar tanıyıram ki, nəinki 3-5 il, hətta 10-15 ildir ki, eyni bitki ilə səpin aparır, eyni bitkinin toxumunu neçə illər dəkir, o insana izah etdikdə ki, burada bir bioloji qocalma gedir. Bu sortun sort xüsusiyyətləri artıq sıradan çıxır və burada məhsuldarlıq, məhsulun keyfiyyəti, digər göstəricilər zəifləyir, aşağı düşür və ona görə də bugün məhz kütləvi seçmə yolu ilə biz bu problemi, bu məsələni müəyyən miqdarda həll etmiş oluruq. İstər bizim yeni azad olunmuş, işğaldan azad olunmuş torpaqlarımız olsun, istərsə də hal-hazırda əkin biçilən, gedilən təsərrüfatlarda məsləhətdir ki, insanlarımız məhz kütləvi seçməni tətbiq edirlər və bu seçmə yolu ilə dediyim kimi ən azından yeni sort yaradılmasına və ya da yüksək məhsulda formaların yaradılmasına nail olsunlar. Bunun üçün biz nə edirik? Kütləvi seçmə həyata keçirmək üçün biz bu işi 3 mərhələyə bölürük. Birinci mərhələ təbii ki, hazırlıq mərhələsidir. Belə ki, biz hansı təsərrüfatda və ya da hansı sahədə seçimi aparacaqsa, mənə görə tək buğda bitkisini, hər hansı bir kəndi ya rayonu, orada təbii ki, 10 hektar, 100 hektar, 1000 hektar, 3-5 hektar böyük belə də sahələ var ki, taxıl əkilmiş olur. Biz həmin torpaq iqlim şəraitində istərdim ki, mən biz o sahənin ən yaxşısını seçək. O kütləvi seçməni ən yaxşı sahədə aparaq. Çünki bir var çox zəif, artıq neçə illər əkilmiş sort olsun, hansı ki dediyimiz kimi bioloji qocalmış bir sort olsun. Bir də var, bugün həmin zonada, həmin ərazidə ən yaxşı, ən yüksək nəticə verən hansıdırsa, biz bu işi orada tətbiq edək. Bunun üçün bu sahənin seçilməsi, o sahəyə baxış, o sahədə sahənin ən azından yekcinsliyi, yəni orada sort alanının aparılması, orada sort xüsusiyyətlərinin saxlanmış sahə olması şərtdir və ikinci hazırlıq mərhələsində biz bu işi məhsul yığımından qabaq, məsələn, buğda bitkisidirsə, buğdanın tam yetişmə fazasında. Yığımdan deyək ki, bir gün, iki gün
əvvəl həyata keçiririk. O da düşür yayın istri bir ayına, orada baş örtünün olması, üzərində bir su qabının, bir kəndirdi, kisədi, hər hansı bu sümbül toplayacağımız belə materialların olması və bu hazırlıq işlərini gördükdən sonra biz təbii ki, tam yetişmə mərhələsinə sahəyə gəlirik və həmin sahədə, yaxşı olar ki, bu işə həyata keçirərkən bir nəfər agronom, aparıcı bir mütəxəssis ilə yanaşı, o bir neçə şəxslər, yəni cəm edə və onlara bu işi izah edə, bu dediklərimizi, indi deyəcəklərimizi izah edə və bu işi birgə həyata keçirirlər. Çünki biz həmin sahədən 1100 mindən başa bir neçə minlərə, 10 min, hətta 100 minə qədər sümbül toplamalıyıq və bunu da yəqin ki, bir neçə şəxs bir yerdə həyata keçirməsi daha məqsədə uyğundur və gəlirik sahəyə, deməli tam hazır formadayıq və həmin sahənin kənarında, yəni əsas sümbülər toplamazdan əvvəl biz o sahədə bizim qarşımıza məqsəd qoyduğumuz, yəni biz istəyirik ki, elə bir yeni sort, yeni forma yaradaq ki, bu bütün mövcud olan formalardan, sortlardan üstün olmalıdır. Elə olduğu halda o sahədən əsas sümbül, əsas sümbül də o sümbülə deyilir ki, məsələn, biz bir dənə əkib ondan 5 sümbül, 3-4 sümbül əmələ gəlirsə, fikirləyirsiniz, bu sümbüllər hamısı bir-birindən fərqli olur və onun düz orta hissədə olan bir sümbül ki olur, biz ona əsas sümbül deyirik. Deməli, əsas sümbülün toplanması burada tövsiyə olunur. Bir var elə sahəyə düşüb, belə deyək də, elə yaxşı sümbüllər toplamaq, bir də var əsas sümbülləri toplamaq, bu təbii ki, daha məqsədə uyğundur və ona görə də biz həmin sahədən toplayacağımız əsas sümbüldən deyək, 5 nəfəriksə, 5 dənə sümbülü gətiririk, bir yerdə onu baxırıq, müayinə edirik və artıq 5-imiz də bilirik ki, biz bax, bu sümbüldən, bu formada olan sümbüldən sümbül toplayacaq. Və yaxşı olar ki, həmin sümbülləri bu işi həyata keçirəcək şəxslər hərəsi, məsələn, üstündə yəqin ki, bir xalat, yəqin bir nəsə olur, onu cibinə qoyur və saxlayırıq. Çünki bundan sonra da biz artıq yayın istisi, yəni sahənin içərilərinə getdikcə, istər-istəməz ola bilər bir göz allanması deyək də, yəni başqa bir formada olan sümbülləri, ona görə müəyyən bir müddətdən sonra biz o sümbülü çıxarırıq, bir də bir diqqətdən keçiririk və bundan sonra bu işi bir də həyata keçiririk. Və çalışırıq ki, çalışmaq da lazımdır ki, o sahədə bizim topla, məsələn, buğdadırsa, ancaq, məsələn, deyək, yumşaq buğda, o sahədə yumşaq buğdanın digər sortları ola bilər, bəh buğda olur, arpa və s. qarşıqlar olur. Biz hansı sortun, məsələn, yumşaq buğdanın, deyək ki, qılçıqsız bir formasını topluyuruqsa, orada yumşaq buğdanın qılçıqsız bir neçə növ müxtəlifliyi hətta ola bilər. Ona görə bax, bu sümbülü saxlamaq və arada bir ona baxaraq ki, eyni formada olan, eyni morfoloji quruluşu olan sümbüllərin toplanmasına nail olmalıyıq. Fərz edək ki, biz artıq bir gün səhər başladıq və elə bir gün kifayət edir ki, biz oradan minlərlə dediyimiz kimi əsas sümbülləri toplayaq. Və toplayıb sahə işimizi qurtardıqdan sonra, yəni əsas sümbüllərin sahədə toplantısı qurtardıqdan sonra bunun növbəti bir mərhələsi, yəni laboratoriya analiz mərhələsi gəlir ki, indi ola bilər bu təsarifatda biz bu işə həyata keçiririk, yəni xüsusi bir laboratoriya axtarmağa belə bir ehtiyac deyil. Sadəcə olaraq çıxdıq sahədən, sahənin kənarında bir asfalt yer, hansısa bir təmiz bir yer seçirik bir kölgədə, həmin yığdığımız sümbülləri orada tökürük və bir də təkrarən gözdən keçiririk. Çünki ola bilir ki, sahədə bir sümbüllər toplayarkən əlimiz qarışır, ya bir başqa bir növdən, növ müxtəlifliyindən olan sümbüllər ola bilər. Ona görə də sümbülləri bir daha deyək, laboratoriyada gözdən keçiririk. Burada müəyyən xəstəliyə tutulan, zədələnən, dediyim kimi başqa qarışıqlıqdan olan sümbülləri çıxdaş edirik və əsas sortun, əsas sümbülləri ki, nə qədər vardır, biz onları bir yerə cəmləyirik. Və bundan sonra olar ki, biz onu cəmlədikdən sonra elə bir yercə taxıl döyən aqregatla, malatrika deyirik, kombayna və s. döyürük və bizim əlimizdə olan o toxum ki, artıq vardır,
əsas sümbüllərin ki toxumu vardır. Və burada mən istərdim ki, biz onu bir toxum təmizləyici aqregatlarında keçirək, bəzən sümbüllərin yuxarı və aşağı hissəsində olan zəif inkişaf etmiş dənələr də burada qarışa bilər. Ona görə bunun da təmizlədikdən sonra təbii düzgün aqrotexnika tətbiq etməklə biz onun səpini aparırıq. Bu səpini biz ləklərdə apara bilərik, müəyyən bir sahədə apara bilərik. Və elə buradaca mən istərdim ki, bu işə həyata keçirən şəxslər bu işdə də diqqətli olsunlar. Bəzən görürsünüz ki, belə deyilir, bu işə həyata keçirilir və səpin aparılarkən o özünün, deyək ki, bir neçə ay əvvəl arpa biçmişdi ya digər bir növdən olan, başqa bir sortdan olan məhsul biçmişdi, həmin sahədə səpin aparılır. Və bunu təsarrufatlarda çox halda belə irad tuturlar ki, axı bizim olan elə bir 3 hektar torpağımızdır, bizim başqa bir torpağımız yoxdur, amma bu belə deyil. Burada çalışmaq lazımdır ki, biz onu arpa, buğda, buğdanın başqa növü əkilən bir sahəyə gətirib səpməklə elə birinci ildəncə yeni bioloji zibillənməyə, mexaniki zibillənməyə səbəb olacaq və orada da hansı nəticədən söhbət etmiyorlar. Ona görə biz bəri başdan aparacağımız, hansı ki bu cür topladığımız toxumu səpəcəyimiz sahənin yaxşı olar ki, bəri başdan seçək, yonca sahəsidir, qaradalı günə baxan başqa bir bitki əkilmiş sahə olsun ki, həm orada xəstəliklərinin olmaması, zərər vericilərinin olmaması, həm də ən əsası isə sort qarışığının, növ, cins qarışığının olmamasını təmin etmiş olarıq. Və bundan sonra biz səpdik, artıq onu aqrotexnikasını təbii ki, düzgün əməl etməliyik. Burada onun özündə səpin normasından başlayaraq ona tətbiq edilən aqrotexnika xüsusi olmalıdır, xüsusi diqqət yetirilməlidir. Çünki onun bütün biz aqrotexnik qaydalarını düzgün əməl etməsək, bu cür topladığımız sümbürlərin dənini, yəni bu toxumu elə adi qaydada, yəni onu bir yaxşı suvarmasaq, kübrəsini verməsək, müəyyən digər herbisitlərini və s. vurmasaq, elə orada yenə nəticə əldə edə bilmərik. Ona görə çox istərdik ki, bu işdə də diqqətli olub, bu işi apardıqdan sonra artıq növbəti il məhsul yığımı qabağı biz sahəyə gəlirik və həmin sahədə sort alağı deyilən bir alaq həyata keçiririk. Bu il toplamışdıq, deyək, 5.000, 10.000, 50.000 sümbür. Bu bir müəyyən bir sahə, bu yəni 10 hektarlar deyil ki, müəyyən bir sahə olacaq və həmin sahədə yığım qabağı biz o sahəni düşürük və bir də nəzərdən keçirdik. Ola bilər, biz bu işi dəqiq həyata keçirmişik, ancaq onun suvarılan vaxtımı digər mexaniki qarışıqlardan, ola bilər qonşu sahədə başqa bir sort əkilib, başqa bir növ və ya növ müxtəlifli əkilib, oradan su ilə mi, digər səpin dövründə mi və s. qarışıq ola bilər. Ona görə sahəmiz olan belə bir qarışıqları hamısını oradan çıxdaş edirik. Və o cümlədən biçin qabağı sahəni biz müayinə edərkən orada xəstə bitkilərdir mi, zədələnmiş və ya zəif inkişaf etmiş digər bitkiləri də bəri başdan çıxdaş edirik ki, o növbəti il bizdə problem yaratmasın. Bundan sonra təbii ki, sahədə biçin aparırıq və bu məqamda da mən istərdim ki, bizim bu dəqiqə əvvəldə qeyd elədik. Fermerlərimizin təsərrüfatları biri 3 hektar, 5 hektar, 2 hektar az sahələrdir və kombayn gələndə, yəni biçin dövründə elə qonşu bir sahəni biçən kimi daxil olur, bu sahəni biçir, bundan digərini keçir. Siz bu sahəni biçirərkən istərdik ki, o sizin səpin bağışı, biçin kombaynınızı bir diqqətlə nəzərdən keçirəsiniz. Yəni, onun özünün təmiz olması, sizin hətta yığacağınız oradakı biçindən ki, məhsulu, toxumu götürdünüz, onun bir təmiz kisələrdə, hətta onun aparacağınız ambarın özünün təmiz olması, oranın belə deyək də bir dezinfeksiya edilməsi, dərmanlanması, bunlar hamısı şərtdir. Bəzən elə biz bu işləri düzgün edərik, ancaq o daşıdığımız kisələrdəmi və ya da töküb saxlayacağımız ambardamı müəyyən bir qarışıq ola bilər ki, bu da bizim apardığımız bu işə təbii ki, mənfi təsir edə bilər. Və təbii ki, biz bundan sonra həmin məhsulumuzu bir toxum təmizləyici aqregatlardan keçiririk
Bir de onu yaxşı dermanlayırıq vs. Artıq növbəti il daha geniş sahələrdə əkirik. Və bundan sonra biz elde etdiyimiz bu toxumu təbii ki, bu dediklerimizi hər dəfə həyata keçirməklə büyük sahələrə keçirə bilirik və yekunda biz nə əldə edirik? Əgər bizim həmin biz bu kütləvi seçməni həyata keçirdiyimiz sahədə məhsuldarlıq deyək ki 30 sentinerdirsə və bu civarda biz neçə il məhsul bizim oradan yığdığımız bu əsas sümbüllər ki var idi, bu əsas sümbüllərlə növbəti illərdə səhvin aparanda ən azından 50-60 sentinir məhsul götürəcəyik. Bak, bu qədər fərqli ki olduğu üçün, çünki neçə ildir əkir o fermer, orada deyək ki, bundan yuxarı nəticə əldə edə bilmir. 30, 33, 25 bu aralarda məhsul götürürsə, biz bu kütləvi seçməni tətbiq etməklə növbəti illərdə az qala məhsuldarlığı bu qədər artırmış ola bilirik. Və ona görə kütləvi seçmənin həyata keçirilməsi, aparılması bu bir çox məqsədə uyğundur. Çünki biz mövcud olan sahələrdə, istər bizim bax, bu yeni dediyimiz kimi azad olmuş torpaqlarımızda, bu mümbit torpaqlarımızda aparmaq üçün toxum fondunun yaradılmasında, istərsə də təsarifatlarda neçə ildir insanlar əkirlər, biçirlər və bu işin həyata keçirilməməsinə onlar bir çox hallarda başqa toxumlardan istifadə etsələr belə, dediyim kimi, o toxumlar bu torpağa iqlim şəraiti üçün yetişdirilmədiyi üçün görsən bir çox hallarda yaxşı nəticə vermir. Bəzən biz rastlaşırıq, olduqca baha qiymətə xaricdən toxum alınıb gətirilir. Bu xaricdən alınıb gətirilən toxumun bahalığı bir tərəfə, baha olması bir tərəfə. Axı onun bir mənşəyi problemləri olur, onun genetiki mənşəyi problemləri və bunlar da bir tərəfə artıq o sortun alındığı torpağa iqlim şəraitindən bugün sənin torpağın olan, yəni sənin yaşadığın, sənin əkin biçin etdiyin torpaq iqlim şəraiti eyni deyilsə, o orada ola bilər, 100 sentinə məhsul versin, amma bu torpaq iqlim şəraitində o məhsul verməyə bilir. Ona görə biz öz torpaq iqlim şəraitimizdə, bizim öz bugün becərdiyimiz sahədə məhz mövcud olan əkib becərdiyimiz sortlarda kütləvi seçmə tətbiq etməklə, daha yaxşı yeni formalar əldə etmiş oluruq. Bu, təbii ki, artıq yeni sort deməkdir. Bunu siz yeni sort kimi təqdim hətta edə bilirsiniz, hətta rayonlaşdıra da bilirsiniz və ən azından dediyim kimi öz məhsuldarlığımızı artırmış oluruq. Və xarici ölkələr, inkişaf etmiş ölkələr bu işi daha çox diqqətdə saxladığından, daha çox tətbiq etdiklərindən bu ölkələrdə bir sortun yaşanmaz. Amerikada bir taxıl sortunun yaşama müddəti 1-3 ildir. Yəni, 3-5 ildən o tərəfə onlar eyni bir sortu demək olar ki, əkmirlər, çox vaxt çıxdaş edilər və yeni sortların əkilməsinə nail olurlar. Və mən istərdim ki, bizdə də biz ən azından kütləvi seçməni tətbiq etməklə, bax, belə sortlarımızı yeniləyə bilərik, yeni sortlar yarada bilərik. Bu, təbii ki, çıxış yollarından biriydi. Kütləvi seçmə fikir verdiniz, tez başa gəldi. Bunun üçün xüsusi bir lazım olan agregat, xüsusi nələrsə tələb olunmadı. Burada sadəcə olaraq bu işə inamla, ürəklə girişmək, bu işə həyata keçirmək, bu bitkini, yəni sənin seçmə aparacağın bitkini tanımaq, o bitkinin biologiyasını, morfologiyasını, quruluşunu, onun bir inkişafdan bilmək kifayət edir. Kütləvi seçmə tez əmələ gəlir, ancaq burada onun irsiyyətini biz bilə bilmirik. Çünki bu bir deyil, bir çox, bir yüzlərlə, minlərlə bitkinin cəmlənməsi idi. Ona görə burada müəyyən növbəti illərdə torpaq iqlim şəraitinə asılı olaraq bəzi xoşa gəlməz, belə deyək də, o məhsuldarlığımı aşağı düşə bilər, xəstəliyə yoluxmasın və s. baş verə bilər. Ancaq bu çox da belə deyək də, gözlənilən bir hal deyil, ancaq ola bilsin ki, hər hansı bir belə xoşa gəlməz hal olsun. Belə olduğu halda bunu biz seçmənin ikinci üsulu, yəni fərdi seçmə ilə aradan qaldıra bilirik. İndi gəlin görək bu fərdi seçmə necə idi? Fərdi seçmə ilə adından göründüyü kimi bir fərddən, yəni biz sahəmizi gəzirik, bunu bizim təsarifatlarda olan insanlarımız, yəni
bu sahədə çalışan fermerlərimiz daha çox rastlaşırlar. Görürsən, 10 hektarlıq, 5 hektarlıq bir əkin sahəsi, taxıl sahəsidir. Biz o sahəni gəzəndə orada xüsusi bir bitki görürük. Xüsusi bir sümbül ki, çox fərqli olmuş olur. Görürsünüz ki, sahələrdə belə hallar laf çox olur. Ona görə fərdi seçməni həyata keçirmək istəyən bir şəxs həmin sahəni gəzərkən o sahədə bu cür dediyimiz o fərqli bir bitkini götürür, yəni o sümbülü götürürük və bu sümbülü başlayırıq çoxaltmağa. Mədən biz deyək ki, bir dənə o bitkini ki götürəndə ola bilər o bitkinin bir kökdən 2-3 sümbül əmələ gəlib, yəni bir yerdə 2-3-5 belə sümbül var ki, hansı ki fərqlidir, o sahədə olan sortdan ümumiyyətlə istər fenotip əlamətlərinə görə, hətta mən deyədim genotip quruluşuna görə də fərqlidir. Biz belə bir fərqli sümbülü, bitkini götürürük və başlayırıq bunu çoxaltmağa. Ona görə biz bir dənə sümbül ki götürmüşük, bu sümbülü gəlib gözdən keçirdikdən sonra onu təbii ki dənlərini ayırırıq, zəif dənlərini və s. çıxdaş edirik. Ən yaxşı sağlam dənləri növbəti il bir cərgədə əkməklə bunu çoxaldırıq. Təbii ki, biz belə 20 dən əkmişiksə, bu 20 dənin hərəsi bir 2-3-5 gövdə verəcək və növbəti bizim əlimizdə artıq bu bir sümbüldən, bu bir sümbül daxı iki valideyindən alındığı üçün artıq bunun valideynləri, yəni irsiyyəti məlumdur. Və ona görə bu bir sümbüldən biz növbəti il alırıq biz 100 sümbül. Bu növbəti 100 sümbülü biz hər sümbülü bir cərgədə olmaq şərti ilə səpinlə aparırıq. Növbəti illərdə də bu səpini belə apararaq, yəni biz birinci il bir sümbülüydü bir cərgədə səpmişik, bu bir cərgədə 100 sümbül əldə etdikdə növbəti 100 sümbülü hərəsini tək-tək səpirik və hər dəfə də burada zəiflərini, zəif inkişaf etmişlərini çıxdaş edirik. Ümumiyyətlə, ola bilər müəyyən bir xəstəliklər tulanı, yolxanı və s. olsun. Bunlar çıxdaş edirik və bir neçə ildən sonra artıq bu təmiz xətləri deyək və ya da bu ailələri deyək, biz bir yerə cəm edirik. Və bir yerə cəm etdikdən sonra artıq kütləvi seçmədə dediyimiz ardıcılıqla, yəni onun nisbətən geniş sahədə səpinlə aparırıq. Və həmişə biçin qabağı bu sahəni, o sort alağı deyilən alağın edilməsi diqqətli olmalıdır. Çünki bir var sahədə ümumi biçin aparaq və orada da müəyyən, məsələn, yumşaq buğda sahəsidir. Ola bilər, haradansa dediyimiz kimi bu mexaniki yolla və s. qarşıq olub, bəh buğda və ya da digər sortdan növ müxtəlifinə olan sümbül və onun dəni qarışmış olsun. Bugün də elə bir mövcud deyil ki, aqregat. Biz ora verdiyimiz dənin yumşaq buğda dənini bir tərəfə, bəh buğdanı bir tərəfə, hətta yumşaq buğda sortlarının dənlərini ayırsın. Ona görə bunun ən yaxşı bu məsələ çıxış yolu sahədə sort alağının aparılmasıdır. Biz sahədə biçin qabağı sahəni müayinə edərək orada digər sortlardan, digər növlərdən, cinslərdən olan bitkiləri çıxdaş edirik və ondan sonra eyni tipdə, eyni quluşu olanlar bir yerə cəm edərək təbii ki, onu artıq bir yerə döyürük və başlayırıq növbəti illərdə bunu çoxaltmağa. Bu, istər kütləvi seçmənin, istər fərdi seçmənin həyata keçilməsinin ümumi bir metodikasıdır, mexanizmidir. Və burada bir neçə məsələlər də vardır ki, mən istədim, onları da biz bilək. Fərz edək ki, biz fərq yoxdur. Həm kütləvi seçmədə, həm fərdi seçmədə bu iş həyata keçirilir. Yəni, kütləvi və fərdi seçmənin belə də ikisinin bir yeri var. Bir dərəcəli, çox dərəcəli və ardı kəsilməyən seçmə formaları. Yəni, bu nə deməkdir? Biz o kütləvi seçməni həyata keçirdik. Yığdıq, deyək, bir 20-30 min, 50 min sümbülü, həmin cür dediklərimizi etdik, əkdik və gördük ki, burada artıq elə bir qarşıq yoxdur. Sağlam, yüksəkdə məhsul, keyfiyyətli məhsul əldə etmişik. Artıq bunu birbaşa növbəti ilə çoxaldırıq və geniş sahələrdə əkinə keçirik. Bu oldu, deməli, bir dərəcəli, yəni bir dəfə həyata keçirdik bu işi. Əgər bunu inkişaf etmiş ölkələr, yəni xarici ölkələr, ən çox da inkişaf etmiş ölkələr adətən nə edirlər? Onlar bunu çoxaltdı,
əkini büyük sahələrə keçdikcə, həmin sahələrdən yeni əsas sümbüllərini toplayaraq, həm növbəti illər üçün toxum fondunu yaradırlar, bir növ yeniləmiş olurlar, həm də bu işi, deyək ki, bir neçə il, belə çox dəfə də əkdi, oradan yenə topluyur, yenə bu işi həyata keçirir və çox dərəcəli bir kütləvi və ya da fərdi seçməni həyata keçirmiş olur. Bəzi hallarda da, deyək ki, istər fərdi seçmədə, istər kütləvi seçmədə, bu işi həyata keçirərkən ardı kəsilməyən seçmə üsulu tətbiq edilir ki, bu, yəni daimi, orada bir dərəcəli dedik, çox dərəcəli, ardı kəsilməyən isə bir tərəfdə bu sort, bu forma nə qədər əkiləcəksə, onun ardı kəsilmədən hər daim bu iş həyata keçirilir və bir növ yenilənir və yeni toxum fondu yaranır, yeni toxumu, həmin sortun yeni toxumu yaradılır. Təbii, bu kütləvi seçməni biz öz-özünə tozlanan bitkilərdə daha asan həyata keçiririk. Ona görə öz-özünə tozlanan bitkilərdə, ən çox təbii ki, taxıl bitkilərində bu işin həyata keçirilməsi həm qısa, tez, az əmək, az xərclə başa gəlir. Ancaq fərdi seçmə bundan fərqli olaraq uzun illər lazım gəlir, çox zəhmət tələb edir, çox deyək ki, vəsait tələb edir və s. Və bunlar deyək ki, fərdi seçmə, kütləvi seçmədən fərqli olaraq onun irsiyyəti, belə deyək də, nəsli bilindiyi üçün artıq bəri başdan biz onun qarşıdakı illərdə necə bir form olacağını müəyyən edə bilirik və hər hansı bir digər fəsadlarla rastlaşmırıq. Kütləvi və fərdi seçmənin bu iki seçmə üsulunun deyərdim ki, inkişaf etmiş ölkələrdə daha geniş tətbiq edilməsinin bir səbəbi də onlar hər daim yüksək məhsul əldə etmək üçün bu seçmə üsullarından paralel olaraq, təbii ki, burada fərdi seçmə daha çox çarpaz tozlanan bitkilərdə, kütləvi seçmə elə öz-özünə tozlanan bitkilərdə bu elə bir şərt deyildir. Biz fərdi seçməni deyək öz-özünə tozlanan bitkilərdə də apara bilirik. Ancaq yekunda biz öz-özünə tozlanan bitkilərdə həmişə yeni saf xətlərin alınmasına gətirib çıxarırıq və çarpaz tozlanan bitkilərdə ümumiyyətlə ailələrin formalaşmasına və bunun özündə də bəzən belə bir məsələ ortaya çıxır. Yəni, biz bu işi uzun illər apardıqca, orada bizim izlədiyimiz, mənə deyək ki, məhsuldarlıqdırmı, məhsulun keyfiyyətidirmi, belə bir əlamət illə keçdikcə zəifləyə bilir, yəni bu göstərici aşağı düşə bilir. Ona görə təbii ki, bu ardı kəsilməyən və ya da elə çox dərəcəli seçmənin tətbiq edilməsi bu işdə böyük rol oynayır. Və biz nədənə keçəndə görürük ki, məsələn, bir çox bitkilər, məsələn, Amerikada qağdalı bitkisi ilə, qağdalı bitkisində, bax, bu cür keyfiyyətli, bu cür sortdan alınmasında bəzən bir bitki 60 ildiki seçki aparılır, seçmə aparılır. 60 il üzərində bu cür seçmə aparılır və yekunda dediyimiz kimi belə artıq saf xətlərin, belə ailənin, yəni belə bir sortların alınmasına gəlib çıxır. Məsələn, şəkər çoxunduru ilə işləyən ölkələrdə, orada şəkər çoxundurunda ən çox şəkərin, deyək ki, orada şəkərlik faizi yüksək olmasıdır və bu göstəricilər növbəti illərdə zəifləməməsi üçün bax, bu cür seçmələrin tətbiq edilməsi böyük önəm kəsb edir. Və bizdə də təbii ki, bugün insanlar daha çox səhpin qabağı eşitdikləri yerdən, yəni hansısa rayondan, hansısa təsafatdan, şirkətdən toxum almaya və bir çox qurumlar var ki, xaricdən hansı bitkinin, sortların toxumlarını gətirirlər və xarici sortların Azərbaycanda çox əkilməsinə nail olurlar, daha doğrusu əkirlər. Amma mən istəyirdim ki, daha doğrusu biz də bu elmi nəticələri, çünki bizim xalqımız çox zəhmətkeş xalqdır, bizim insanlarımız daha çox, mən deyədim, həm savadlıdır, həm zəhmətkeşdir, həm də bu işləri etməyə qadirdir və sadəcə olaraq
bu işleri biz de hayata geçirme nizamlanmadığı için, bu işleri biz hayata geçirmediğimiz için yaradılmış sortlarımız da dediğim gibi artık 10-15-20 ildir ekilir ve onlar da bu cür cırlaşmaya gedir, məhsuldarlığın aşağı düşmesine gedir ve böyle olduğu halda hardansa gelen bir tohuma onun ilk yüksek məhsul olan kimi elə hamı o sortun adını tutur ve mən filan sortu, yəni xaricdən gətirilmiş, xarici ölkələrdən gəlmiş o sortun toxumu axtarılır ve nəticədə görürsünüz ki, ola bilər bir şəxs bu il yaxşı nəticə əldə etmiş, ancaq növbəti illərdə və bugün belə deyək, əkir deyir, hə, elit toxum gətirmişəm və bu neçə ildir satır deyir, elə elit toxum, axı bu birinci gətir deyil, ola bilər bu elit toxumuydu. Axı bu əkdi götürdü, artıq birinci reproduksiyadır. O növbəti il satanda oldu ikinci reproduksiya. Artıq bu reproduksiya sözü bizdə işlənmir. Elə filan sortun elit toxumu və elit toxum adı ilə deyək ki, 3 il, 5 il əvvəl almışdı deyək bir 50 sentr məhsul. Bugün o yenə gəlib düşəcək o 30-35, nə bilim, hətta ondan da aşağı məhsuldarlığa. Və ona görə də hələ Sovetlər dönəmində hər hansı bir sort alınanda onun super elit, elit və 5 reproduksiyadan sonraki etaplarının toxumunun becərilməsinə, əkilməsinə icazə verilmirdi və bugünkü gündə bu belədir. Ancaq dediyim kimi bizdə insanlar bir çox hallarda toxumçuluq təsərrüfatlarından deyil, o mənşəyi bilinən, bu toxumçuluq işte həyata keçən yerlərdən deyil, sadəcə olaraq qonşudan, tanışdan, qonşu rayondan, hətta bir çox hallarda bazardan əldə etdikləri məhsulla səpin aparırlar. Amma biz çox istərdik ki, səpin aparıblar, mövcud bir sahəsi var və o biçin qabağı o növbəti illər üçün bu kütləvi seçməni və ya da fərdi seçməni tətbiq edərək o özünün toxum ehtiyacını, toxum fondunu yarada bilər və növbəti illər bir halda ki, biz 30 sentdən məhsul dağılıqdan gəlib 50-60 sentdən və ya da daha yüksək məhsul əldə edə biləriksə, bu işi sadəcə olaraq həyata keçirmək və növbəti illərdə genişləndirmək, yəni daha büyük sahələrə keçirmək mümkündür. Və bu məqamındaca bizim bir çox hallarda insanlarımız bu işləri həyata keçirərkən onlar elə mövcud olanını əkir, yəni nəsə bu il yaxşı bir belə deyək, toxum əldə edib, götür bir 50 sentner məhsul, 45 sentner, 40 sentner və artıq bir neçə il elə onu səpməklə məşğul olur. Artıq orada hər hansı bir deyək çox dərəcəli və ya da ardı kəsimi seçməyəsə keçirmir, müəyyən bir müddət əkir və görəndə ki, artıq bu məhsuldarlıq da çox aşağı düşüb, o keçir başqa bir sort axtarmağa və ya da başqa sortun toxumundan istifadə etməyə. Ancaq dediyimiz kimi elə baha qiymətə mənşəyi bilinməyən və ya da belə problemlərlə üzləşməmək üçün yaxşı olar ki, insanlar dediyimiz kimi bu cür seçmə üsullarını tətbiq edərlər və təbii ki, biz kütləvi seçməni dedik, yəni kütləvi seçmənin ən çox biz alınan təmiz xatları ailələr qeyd etdik və bu həmin çox gəl seçmənin apılma sistemidir ki, gördüyümüz kimi başlanğıc sortun elit bitkilərini seçirik başlanğıc sahədən. Ondan sonra biz onu toplayaraq deyək ki, növbəti illərdə növbəti illərdə ən bitkilərini seçərək işıq haradan yanırdı? Və biz onu növbəti illərdə keçirərək yekunda gəlib, deməli, ilkin çoxaltma pitomliklərinə keçə bilirik və o ilkin çoxaltma pitomliklərində biz biz onu həyata keçiririk. Öz-özünə tozlanan bitkilərdə də əslində ümumi mexanizm belədir. Yəni, öz-özünə tozlanan bitkilərdə də biz başlanğıc deməli, elit bitkiləri seçirik, yəni başlanğıc material seçirliyindən, ondan sonra onları fərdi qaydada çoxaldırıq,
ən zəiflərini çıxdaş edirik, ən yaxşılarını toplayırıq, ən yaxşılarını saxlayırıq və yekunda təbii ki, biz yenə ilkin çoxaltma pitomlikinə gəlib çıxırıq və ilkin çoxaltma pitomlikində artıq onları çoxalmasına məşğul oluruq. Çarpaz tozlanan bitkilərdə çox dərəcəli fərdi seçmədə ümumi metodika əsasında, yəni biz həmin çarpaz tozlanan bitkiləri ki, əkilib, orada fərdi qaydada topluyuruq həmin bitkiləri. Topladığımız hər bitkini növbəti il ayrıca ləklərdə, ayrıca belə deyək, cərgələrdə əkirik və növbəti il onların əyiflərini, xəstəliyyət tutulanı və s. çıxdaş etməklə ən yaxşılarını növbəti il yenə fərdi qaydada səpirik. Ta ki, bu fərdi qaydada səpə-səpə bu ailələrin, bu bitkilərin ən zəiflərini, xəstəliyyət tutulanı bizi qanı etməyənə çıxdaş edirik və yekunda təbii ki, yenə ən yaxşı ailələri cəmləşdirərək biz bu işi davam etdirə bilirik. Təbii, bitkilərdə elə hallar, elə əlamətlər var ki, o əlamətlər deyək ki, bir genlə belə deyək, mən bunun genetiki tərəfini niyə daha çox istinad etmirəm? Çünki biz bugünkü gün fermerlərimiz üçün, bizim tələbələrimiz üçün əl çatan etmək üçün bunun ümumi bir metodikasını dedik. Ancaq təbii ki, burada müəyyən gen söhbətlər, məsələn, burada bitkisə deyirik qılçıqlılıq və ya qılçıqsızlıq. Bu, bir cüt genlə idarə olunduğu üçün, yəni bu əlamət artıq stabildir. Növbəti illərdə qılçıqlı forma yenidən çevrilib qılçıqlıya, ya qılçıqsız qılçıqlı olası deyil. Bir dəfə biz bu işi həyata keçirdikdə, növbəti illərdə bu iş belə də həyata keçir. Ancaq elə əlamətlər də var ki, bu əlamətlər dediyimiz kimi, növbəti illərdə müəyyən, məsələn dediyimiz kimi, qağdalıda yağın miqdarı, zülalın miqdarıdır. O cümlədən şəkər çoxunluğunda və s. olan belə əlamətlər var ki, o əlamətlər parçalana bilir. O, bizim axı bunu əkib biçdiyimiz o xarici mühit amillərini biz hər daim diqqətdə saxlamalıyıq. Çünki bu xarici mühit amillərinin təsirindən müəyyən dəyişkənliklər baş verə bilir. Biz seçmişik, artıq böyük bir sahədə toxum fondumuz da var, toxumumuz var, əkirik, biçirik. Ancaq orada xarici mühit amillərindən təbii ki, müəyyən təsirlərdən müəyyən əlamətlər dəyişkənliyə uğraya bilir. Biz növbəti dərslərimizdə inşallah imkan olarsa bunun da üzərində dayanarıq. Və bu dəyişkənlik nəticəsində bizim izlədiyimiz, yəni bizim qarşımıza o başlanırıca dediyim ki, metodikada cızmış ki, biz bu qədər məhsuldarlığı, belə keyfiyyət göstəriciləri olan sort yaradacaq, bu əlamətlər parçalana və ya da dediyimiz kimi o təsirlərə məruz qala bilir. Və ona görə də burada da çalışmaq lazımdır ki, biz başlanğıcda ki, qeyd elədik, həmin bitkinin biologiyasını, morfologiyasını, onun genetik quruluşunu, onun əlamətlərini bilməyimiz əsas şərtdir. Yəni, burada çalışmaq lazımdır ki, insanlar, belə deyək də, bir il, iki il yaxşı məhsul almaq üçün etmirik axı biz bunu. Biz istəyirik, bizdə də o xarici ölkələrdə olduğu kimi, hər il, ildən ilə məhsuldarlığımız yüksək olsun. Necə ki, bunu bizim hökumətimiz də, dövlətimiz də hər daim deyir. Biz əgər aqrar sahəyə bağlı belə bir tədbirə baxanda həmişə məhsuldarlığın yüksəldilməsi ilə bağlı qarşıya məqsəd qoyulur. Və bu qarşımıza qoyulan bu məqsədə nail olmaq üçün, qarşımıza qoyulan bu məsələləri həll etmək üçün biz ən azından fermerlərimizə, bu əkinlə məşğul olan qurumlarımıza tövsiyə edərdik ki, onlar təsarifatda, dediyim kimi, elə biçdi, aparıb səpin səpdi və məlumat verdi ki, mən bu qədər ərazidə, bu qədər hektarda, sahədə səpin apardım, elə deyil. Burada ən azından müəyyən bir mərhələdən sonra orada sort dəyişmə və ya da sort təzələməni həyata keçirsin. Çünki bu iki məsələ, sort təzələmə və sort dəyişmə, həyata keçirilməzsə, biz dediyimiz kimi, bir sortun ən yaxşı halda əkini, biçini təşkil edirsə, 5-6 il olsun, lab 10 ilə qədər, ancaq bu təbii ki, 10 il olmamalıdır. Axı, bizdə dediyim kimi,
Biz hansı təsarifata gedəndə həmişə görürük ki, uzun illərdir. Çünki bəzən soruşursan deyirəm, mən filan şirkətdən ya filan kəsdən filan rayondan toxumu əldə etmişəm. Və maraqlandı görür ki, o insan özüdür orada artıq onu bir neçə ilə 5 ildir, 10 ildir əkdiyi bir məhsuldan buna toxum kimi verib. Ona görə yaxşı olar ki, biz burada sort dəyişmə və sort təzələməni həyata keçirək. Yəni bir var sort təzələmə dedikdə, biz o mövcud əkdiyimiz sahədə bu cür kütləvi seçmə tətbiq etməklə o sortun özüncə təzələmiş oluruq. Yəni biz sahədə deyək 10 hektarlıq, 5 hektarlıq, 100 hektarlıq bir sahədirsə, orada tətbiq edirik bu kütləvi seçmə dediyimiz, bu eyni bir metodikadır və bu metodika əsasında orada o sortu təzələyirik. Və biz bu işi paralel apardıqda elə qısa bir müddətə, 1 ilə, 2 ilə, 3 ilə biz növbəti nə qədər əkin sahəmiz varsa, o qədər sahə üçün bu toxumumuzu əldə etmiş oluruq. Amma artıq o torpaq iqlim şəraitində o sort ki, öz effektini vermir, o sortun sort göstəriciləri həddən ziyadə artıq aşağı düşür, nəticə çox aşağı olursa, biz belə olduğu halda orada sort dəyişməyə gedirik. Sort dəyişmək isə mövcud sahədə əkdiyimiz bu sortun tamamilə çıxdaş edilməsi, başqa bir sortun toxumları gətirilərək burada əkilməsi, yəni o sortun dəyişilməsidir. Bəzən sort təzələmə ilə sort dəyişməni bizdə bu qurumlarda fermerlərimiz qarşı salırlar. Yəni sort təzələmə mövcud sahədə biz kütləvi seçmə tətbiq etməklə o sortu bir növ yenilirik, yəni təzəliyirik. Yəni təzə sort əkmirik. Mövcud sortumuzun bir növ təzəliyirik. Amma sort dəyişmədə isə təbii ki, əkdiyimiz, yəni mövcud olan sahələrimizdə olan tamamilə çıxdaş edilir və yeni bir sortun toxumu ilə biz səpin aparırıq və bu zaman artıq bu sort dəyişmə olur və biz yeni bir dəyişərək yeni bir sortun becərilməsinə başlayırıq. Hər iki halda həm sort dəyişmədə, həm sort təzələmədə istərdim ki, fermerlərimiz diqqət yetirəcək bir məsələ də var ki, bizim dediyimiz çox önəmlidir, yəni yeni sortun olması, yeni toxumun, yeni sortun və ya yeni format toxumunun olması bu əsas şərtdirsə də, bu işi həmişə diqqətdə saxlamaq lazımdır ki, biz hansı torpaq iqlim şəraiti üçün sort almaq istəyirik, toxum əldə etmək istəyiriksə, o başlanğıc material deyirik, o başlanğıc material, yəni birinci, ilk sahə o torpaq iqlim şəraitindən seçilməsi tövsiyə olunur. Çünki o torpaq iqlim şəraitində becərilən sortdan, sahədən biz bu cür seçmələri tətbiq etməklə yeni sort əldə edə bilərik. Bu daha yaxşı nəticə verə bilər. Ancaq istər sort dəyişmədə, istərsə sort təzələmədə o ümumi agrotexnika ki var, o agrotexniki tələbləri həmişə diqqətdə saxlamalıyıq. Ola bilər biz ilə kütləvi seçmə tətbiq edək, yəni və ya da sort təzələməni həyata keçirək, lap olsun sortumuzu dəyişmişik, elə başqa bir sort alıb gətirib onun toxumu ilə səpin aparırıq. Buğda biçilmiş sahəyə gətirib arpa səpməklə və ya da arpa biçilmiş sahədə bu il biz dediyimiz əldə et bu yaxşı toxumu səpməklə və ya da böyük sahələr olanda görürsünüz ki, deyək ki, yumşaq buğdanın başqa bir növ müxtəlifliyi əkilib, elə deyir ki, əşi buğdadır da, elə deyil. O tamamilə başqa növ müxtəlifliyidir. Yumşaq buğda sahəsində bəhk buğdanın əkilməsi, əlbəttə bunun heç birisi tövsiyə olunmur, heç məsləhət deyildir. Burada həmişə o agrotexniki tədbirləri gözləmək, onun becərilmə, yəni inkişaf fazalarında onun bütün tədbirlərin düzgün həyata, vaxtlı-vaxtına həyata keçirilməsinə diqqət etmək lazımdır ki, əldə etdiyimiz nəticə müsbət olsun, yaxşı olsun. Hər birinizə uğurlar arzulayırıq və ümid edirik ki, artıq qarşıdakı il biz daha çox müraciətlər gözləyirik. Sizlərdən azad olunmuş torpaqlarımızda əkin biçin aparacaq şəxslərdən, fermerlərdən, qurumlardan və həmişə yanınızdayıq, kömək etməyə hazırıq. Azərbaycan Dövlət Aqrar Universitetinin böyük imkanları vardır, bu sahədə böyük nailiyyətləri vardır. Bu il yaradılmış ADAO 100 sortumuz, təbii ki, fikir verdiyiniz kimi
Bizim Firuqen İbni Ömür tərəfindən fərdi sözleşmə yolu ilə alınmış bir sortumuzdur. Hansı ki rayonlaşdırılaraq məhz Agro Universitetin 100 illik şərəfinə Azav 100 adlanır və bu sortumuz rayonlaşdırılaraq dövlət reyestrinə salınmışdır. Ötən il bizim Nurcahan yumşaq buğda sortumuz rayonlaşıb və bu yumşaq fərdi seçmə yolu ilə alınmış Multurum növ müxtəlifinə aid olan bir sortumuzdur. Təbii ki, bu da yüksək göstəricilərinə, məhsuldarlıq göstəricilərinə görə daha geniş əkilir. O cümlədən Triticale sortumuz, digər Gəncə qardalı sortumuz və sortlarımız da bax, bugün geniş əkilən və becərilən sortlardır. Sağ olun, diqqətinizə görə minnətdarım.